Bizim istehsal elədiyimiz 95 ölkə bazarını yetərlidirmi? Bizim deməli istehsal edilmiş, hal-hazırda ölkədə 95 marka avtomobilin tüketimi çox azdır. Bundan qeyd edeyim. Ama bəli, bu faiz oranda 92 ve 95 markalı avtomobil benzinlerinin tələbat faizlerinin arasında böyük fərq oranda biz yeterince Azərbaycanda 95 markalı avtomobil benzinlerini təmin edə bilirik. Ve bu fərq dəyişdikcə biz artık 95 markalı avtomobil benzinin istehsalı ve onun dağıtma, yani onu benzinin istehsal ve dağıtım prosesi xüsusi bir prosesdir. Eğer sen bu məhsul istehsal edip hansı bir tankda, çəndə yığırsansa bunu istehlakçılara qədər çatdırma infrastrukturu da olmalıdır. Yəni bunun özü də şərtdir. Eyni zamanda bunu qəbul edən o da bir pərakəndə satışı məşğul olan şirkətlər də onu bizdən alıb aparmaq yəni imkanı yəni, artsa tələbat 95-ə bizim buna imkanımız yerli bazarı kifayət qədər təmin eləmək imkanımız var. İnşallah. Dəyişə bilərik də istiqamətdə. Dəyişə bilərik. Amma bu dəyişim, bir daha təkrar edirəm, bu dəyişim birdən-birə mümkünsüz olmalı.